yayəleyin geniş yayıldığı Quba, Xaçmaz, Qusar, Şəki, Zaqatala, Lənkəran və Qarabağın dağlıq və dağətəyi rayonlarının siyahısına bu il Tərtər rayonu da əlavə olunub. Son illər çiyələk əkinləkənə məşhurlaşan Tərtərin İrəvanlı kəndinin fermerləri pay torpaqlarında geniş çiyələk plantasiyaları yaradıblar. Tərtərlilər sahələrdən topladıkları məhsulları artıq bazarlara çıxarır. Bu proses Noyabr ayının sonuna dək davam eləyəcək. Halbuki yerli çiyələk əsasən May ayında yetişir, yığım müddəti isə cəmi 20-25 gündür. Fermerlər daha çox məhsul və daha çox gəlir əldə etmək üçün xarici sort çiyələklərə üstünlük verirlər. Çiyələk plantasiyalarının Əsasən Albion çiyələk növü becərilir. Səbəb isə görünüşü, saxlama müddəti və məhsuldarlıq baxımından yerli sortlarla müqayisədə daha əlverişli olmasıdır. Ərazidə əkdiyimiz çiçələk əsasən 4 hektardan ibarətdir. Yəni 8 fermerimiz var bu işlə məşğul olan. Daha çox əvvəllər məşğul olublar Amerika sortu olan Viktoriya sortu ilə. Bu günləri o sort ifit vermədiyinə, yəni belə deyək də, xəstəliyə davamlı olduğuna görə türkə sortlu olan albium sortu ilə məşhur olurlar. Bu sort çox yaxşı sortdur. Həm şirinliyinə görə, həm qalma müddətinə görə, vaxtına, yəni saxlanmam. saxlanma müddətinə görə, yəni də ən yəni zamanda xəstəliyə davamlı olduğuna görə çox yaxşı sortdur. 20 sot torpaq sahəsində çiçəylək bəcərən Rəfael Mehdiyev bu mövsüm alçılarına 2 növ çiçəylək satır. Fermer yerli çiçəylək sortu ilə yanaşı xaricdən gətirilən məhsuldar növlərə də üstünlük verib. Bu sortun ən çox xüsusiyyəti odur ki, bu yay satılmayanda yəəsini gözləyə bilər, amma o dedəbaba çərləyimiz yerli çərlək gözləmir. Xarab olur? Xarab olur. Tərtərlik fermerlər əslində bu mövsüm daha çox məhsul əldə edəcəklərini planlaşdırsalar da, mart-april aylarında qeydə alınan şaxtal hava şəraiti məhsuldarlığı aşağı salıb. Dözmür istiyə həm ömrü az olur, amma bu sort yaxşıdır ki, güstə şaxta burana qədər gətirir. Dekabr-yanvar ayına qədər çələy olur. Xalq təbabətində daha çox istifadə olunan çiçəklər bir çox xəstəliklərin dərmandır. Bu geləmeyvə böyrək daş xəstəliyinin müalicəsidir. Maddələr mübadiləsinin tənzimlənməsində əvəzsiz vasitədir. Qurulmuş meyvələri və yarpaqları da müxtəlif xəstəliklərin müalicəsində effektiv rol oynayır. Habil Aslan oğlu Ziya İsmailov, Leyla Mehdiqızı, Lider TV, Tärtər.